Eşitdiklər söyləyib doyunca vurdun. Ömürlük zəng etdin öz vəzifəni. Sandın qəbrə qədər keçəcək belə. Görmədin qəlbini yeyən düşməni. Günləri toz kimi sovurdun yerə. Bir gün yadında mı gözlətdin məni? Qəbul otağında saatlarla sən. İş vaxtı qurtardı görmədim səni. Bundan zərrə qədər incimədim mən. Üzünü turşutdun alanda salam. Ayağın altını görmədi gözün. Yanında alimlər sayıldı avam. Dərin quyu qazdın özünə özün. Bax, indi atından elmisən yerə. Qaçıb məddahların dövrəndən artıq. Bir adam olardın özünə görə. Vaxtında bunları görsəydin, yazıq. Başından bu hava getməsə əgər, ömrün yollarında sürünəcəksən. Zülmət görünəcək gözünə səhər, yenidən qurmasan həyatını sən. Dədələr, babalar gözəl deyiblər. Vəzifə insana deyildir bəzək. Xalqın ürəyindən verərək xəbər, insan vəzifəni bəzəsin gərək. Deyir, insandan vəzifəni çıx, hə? Bax, mövqeyi cür, çıx. Belə bir mövqeydə alan var, dövləti adam, çıx, bərabər nədirsə insanlıq odur. Gəlin bir musiqi ilə davam edək, sonra yenə Süleyman Rüstəm poeziyasına təkrar qayıdacaq, buyurun. Bitmez ey könül İnsan muradına yetmez ey könül Sevgisiz gül çiçek bitmez ey könül İnsan muradına yetmez ey könül Neden Getirmez ey könül Aşığına sen nasıl ilk mehebetin Aşığına sen nasıl ilk mehebetin Bu nerede neresi Lokmanın eli Oh,
Təşəkkür edirəm. Valla doğrudan da səslə, ifayla ürək qoyursunuz. Süleyman Rüstəm sağlığında yəqin ki bu mahnıları eşidib musiqi şəklində. Doğrudan çox sağ olun, çox minnətdarıq. Süleyman Rüstəm xalq şairimizin təbirincə desək deyir, haqqımda deyirlər ki, dili sərtəm, acıyam mən. Amma şöhrətlə işim yox, yalnız və yalnız təzə şeirin acıyam mən. Vüsalla hicranı həmşə məclisinə qoşa gətirən xalq şairimiz Süleyman Rüstəmlə bugün Könül Dünyamızda söhbət açırıq. Süleyman Rüstəm yalnız və yalnız musiqiləri, mahnıları həm muğam şəklində, həm də təsnif şəklində bugün Könül Dünyamızda oxunur, səslənir. Qafar müəllim, mən istəyirəm ki, həm də Süleyman Rüstəm biz şair tərəfindən bir xeyli söhbət açdıq, amma onun yaradıcılığı, yaradıcılıq fəaliyyəti həm də onunla bitmir. O, biz bayaq da dedik ki, müxtəlif janrlarda yazıb. Onu bəlkə biraz nasir tərəfindən, dramaturgiya tərəfindən danışaq. Siz dediniz, burada mənə Bağdatda Xəlifə o elə sağlığında həbs olunmuşdu. Amma daha sonra onun çox maraqlı komediyalar da var. Durna musiqili komediyası 14, 15 var. 14-15 yaşında olanda Süleyman Rüstəm 22-ci ildə. Kimnaz xanım yuxudadır. Kimnaz xanım yuxudadır artıq tamaşaya qoyulmuşdu. Ay nə gözəl. Durna musiqili komediyası var. Çox gözəl bir şeydir. Və bir də onun pyesi əsasında yazılmış. Qaçaq nədir? Bugün, biz bugün də sevəsi və yəqin siz də əziz musiqiçilərimiz baxmışsınız. Televiziyada izlədiyimiz Qaçaq Nəbi, daha sonra, amma o sonra adlar dəyişildi, Atları Yəhərliyin adı altında, Qanlı Zəmi oldu. Qanlı Zəmi oldu, daha sonra Atları Yəhərliyin oldu. Amma Atları Yəhərliyin hansı formada, yəni bizim oxuduqlarımız ona imkan verir ki, bu fikri cəsarətlə söyləməyə, nə qədər qarşılandı, senzuradan keçdi və daha sonra efir imkanını qazandı. Əvvəla mən o sizə deyim ki, 40-cı ildən bu ərsəyə gələn bir piyes idi. Orada da təbii ki, erməni barmağı var idi. Bilirsiniz ki, Qaçaq Nəbinin də ermənilərin satması filan, yəni bunlar tarixi geçəliklər idi. Yəni, çox böyük əngəlliklərlə üzləşdi Süleyman Rüstəm. Buna çox pis təsir eləmişdi, çox mənəvi sarsıntı keçirdi. Yəni, nə qədər adlar dəyişiləndən sonra, nə qədər qarşılanandan sonra, heç olmasa bir 80% olsa Süleyman Rüstəmin istədiyini efirdə görmək mümkün olub. Yəni, bugün onu dönə-dönə izləyirik və görürük ki... Bilir, indi onu necə təqdim eləyək? Qaçaq nəbi kimi təqdim eləyək, qanlı zəmi kimi? Əsərin adı var da. Əsərin adı var. Süleyman Rüstəm onun pasportunu, metrikasını qaçaq nəbi qoyub. Qaçaq nəbi. Yəni, gəlin o filmdən, olmalıdır. Onu da gəlin, yeri gələr bir fragment izləyək, daha sonra davam eləyəcəyik. Bərəkətli olsun. Çox sağ ol, ay bana. Yenidə niyə durmuşsan? İsmətindəymiş oğul. Gəl, gəl çörək kes.
Əyləş bala. İsti çörək, axtarma pendir. Ye, halal xoşun olsun. Götür ay bala. Niyə yemirsən? Yox. Mən bu evdə duz çörək kəsə bilmərəm. Nə deyir ə bu? Ki başlaya danışsan ə? Hələ bu ocaqda haram tikə pişməyib. Mənim çörəyim də, duzum da halal duz çörək də bala. Mən gəlmişəm bu atı aparmağa. Əgər bu evdə duz çörək kəssəm, apara bilmərəm axı. Gözümü tutar. Nə deyir ə bu? Bəy başıma xeyir ay kişi. Bu bizim rəhmətlik Ali kişinin oğlu deyil. Nəbidir də. Nə deyirsən, kəsim çörəyini? Kəs ay bala. Sənə mənim canım da, evim də, atım da, qurban da ay nəbi. Ay sənin qadağalım. Boz at oldu sənin. Yaxşı at iyidin yaraşığıdır. Yaxşı iyid də el arxasıdır. Al oğlu nəbi, heç kəsə boşlu qalmaz. Nə düşmana, nə dosta. Süleyman Rüstəmin Mostan Nasirane kimi nəsr əsərləri də var. Və mən bir cəhəti vurğulamaq istəyirəm ki, Süleyman Rüstəm nə qədər o zaman xalqlar dostluğundan bağlı şeirlər yazsa da, amma erməni xislətindən agah idi, erməni xislətini görürdü, ermənilərin Qarabağa uzanan əllərini görürdü. Ona görə o şeirlərin demək olar ki, vətənlə bağlı çox hissələrində Qarabağı xüsusilə vurğulayırdı, Qarabağ naməsini yazmışdı və istəyirəm ki, tamaşaçılar da bilsinlər, 1969-cu ildə Süleyman Rüstəm öz əsərində yenə də dünyaya, daha doğrusu Azərbaycana, Azərbaycanlılara xitabən car çəkir ki, oyan xalqım, 69-cu ildə, oyan xalqım, xorənlər iş başındadır, xudayarlar bekar gəzir. Bax, bu Süleyman Rüstəmin uzaq görənliyidir və Süleyman Rüstəmin bir böyüklüyü də, bir şəxsiyyətin böyüklüyü də ondan ibarət idi ki, 1988-ci ildə Azərbaycan Nesir Ali Sovetin sessiyasının Qarabağ məsələsi müzakirə olunurdu, hamımızın yadındadır. Və Süleyman Rüstəm Ali Sovetin sədri kimi sessiyanı aparırdı. Və sonda Süleyman Rüstəm söz götürdü, yəni söz aldı, yəni daha doğrusu özü sədr olduğuna görə sözü özünə verdi və o zaman həmin sessiya canlı yayımla birbaşa, yəni efirdə birbaşa yayımlanırdı. Süleyman Rüstəm özünün Qarabağ naməsini oxudu. Yəni artıq bir şair kimi yox. Həm şair, həm də Ali Sovetin sədri kimi, bir dövlət xadimi kimi Moskvaya etiraz elədi və dünyaya bildirdi ki, sən mənim doğru görən göz bəbəyimsən Qarabağ, vətənimsən, vətənimsən, vətənimsən Qarabağ. Yəni bunu Süleyman Rüstəm deyir və mən onu çox böyük bir cəsarət adlandırıram. Və hesab edirəm ki, həqiqətən də bir istiqlal şairidir. Can deyib can eşidə, can evinə can gəlsin. Hər bahar fəsli, bahar şairi bülbüllərimiz. Bu vətən torpağının hüsnünə heyran gəlsin. Hayrə, incə, gözəl mahnıların ovçusuyam. Mən Vüsal bahçasına qoymaram icran gəlsin. Musiqi, Musiqin məclisi əlbəttə şeirsiz olmaz. Çağırın, çağırın məclisə hörmətlə Süleyman gəlsin. Aman, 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 aman. Ümumiyyətlə, onun bəli, yaradıcılığın həm də çox səsin vətənpərvərlik və ana mövzusu təşkil edirdi. Bəli, məhəbbət idi. Amma biz 2-ci Dünya Müharibəsindəki